Dünyanın ən böyük robototexnika festivalı olan Robatex turnirləri bu il Türkiyənin Antaliya şəhərində keçirilib. Turnirlərdə Azərbaycanı təmsil edən Naxçıvan Dövlət Universitetinin 5 nəfərlik heyəti 1-ci yerə layiq görülüb. Bizim tələbələrimiz demək olar hər il ölkəmizdə və Türkiyədə keçirilən Technofest yarışmalarında təmsil olunublar, müxtəlif yerlərə layiq görülüblər, müxtəlif layihələrlə təmsil olunublar. Startap müsabiqələri universitetimizdə geniş vüsat alıb. Hər il tələbələrimizin startap müsabiqəsinin təşkili ilə bağlı lazım iş hazırlıq işləri aparılır və bu startap layihələrində tələbələrimiz çox maraqlı layihələr təqdim edirlər. Təkcə ötən il tələbələrimiz 20-20-yə e, yaxın startap layihəsini müsabiqəyə təqdim etmişdilər. Bunların bir neçəsi uğurlu layihə kimi qiymətləndirilib şüfatlandırılmışdı. Yeni başlasaq da bu işə e, bizim yeni yaradılmış bu komandanın layihəsinin Türkiyədə belə bir mühüm, dünya əhəmiyyətli festivalda birinci yerin qalibi olması bizim üçün sevindirici, qürurvericidir. Əmək olan bütün şəxslərə təşəkkürümü bildirirəm. Tələbələrimizi təbrik edirəm, uğurlar arzulayırıq. Qeyd edək ki, bu qələbə sayəsində Nusutech komandası Estoniyada keçiriləcək Dünya Robot Festivalında ölkəmizi təmsil edəcək. Bu ilki uğurumuz da daha aləmatlardır. Ona görə ki, bizim tələbələrimiz bu yarışmada, bu festivalda birinciyik əldə eliyiblər və eyni zamanda ən mühümü ondan ibarətdir ki, Antaliyada keçirilən robot festivalında qazandığımız birinci yer müsabiqənin qalibi kimi bu il Estoniyada keçiriləcək Dünya Robot Festivalında ölkəmizi təmsil eləyəcək. Ümid edirik tələbələrimiz dünya robot festivalında da müvafiq yaxşı yerlərin əldə eləyə biləcəklər. Bununla bağlı Əminə Çik tələbələrimizin geniş hazırlıqları var, yeni layihələri var. Yunis Əlaverdiyev, Rəşəd Əkbərov, NTV xəbər.